İsrail ordusu Qəzzada əməliyyatın intensiv mərhələsinin başa çatdığını elan edib. BMT baş katibi Antonio Guterres isə Qəzza zolağının şimalına humanitar yardımların çatdırılmasına İsrail tərəfdən bir neçə dəfə icazə verilmədiyinə dair şikayət edib. İsrail ordusu Qəzza zolağının şimal hissəsini nəzarətə götürərək anklavda intensiv quru əməliyyatlarının tamamlandığını bəyan edib. Müdafiə naziri Yoav Qalant bildirib ki, İsrail hərbçiləri tezliklə zolağın cənub hissəsinə də nəzarət edəcəklər. Yoav Qalant Həmasın girov saxladığı iki şəxsin İsrail hərbçilərinin atəşi nəticəsində öldüyünə dair iddialarla bağlı da danışaraq İsrailin Qəzza zolağındakı strategiyasına haqq qazandırmağa çalışıb. Əgər atəş dayanarsa, Həmas əsirliyindəki oğurlananların taliyi ilə bağlı məsələ də uzun illər boyunca bağlanmış olar. Hərbi təzyiq olmadan heç kim bizimlə danışmayacaq. Hərbi təzyiq olmadan heç bir razılığa gələ bilməyəcəyik. Qaçırılanlar yalnız bir mövqedən güc yolu ilə azad edilə bilər. Bu arada qeyri-hökumət təşkilatları tərəfindən İsrail qoşunlarının çıxarılmasından sonra Breach qaçqın düşərgəsinin görüntülərini yayıblar. Yayılan görüntülərdə düşərgənin faktik olaraq dağıldığı görülür. BMT-nin baş katibi Antonio Guterres humanitar təşkilatların əməkdaşlarının dərman, yanacaq, su və sanitar texniki avadanlıqların çatdırılması üçün dekabrın sonundan bəri Qəzza zolağının şimalına İsrail tərəfindən girişinə bir neçə dəfə icazə verilmədiyi ilə bağlı şikayət edib. Qəzzaya humanitar yardım axınını artırmaq üçün bəzi addımların atılmasına baxmayaraq, aylarla davam edən amansız hücumlara dözən insanlara həyat qurtaran yardımlar, hətta lazım olan ən az miqyasda olsa belə çatdırıla bilmir. BMT-nin yaydığı son məlumata görə, anklavda 2 milyona yaxın insan, əhalinin təqribən 85%-i evlərini tərk etməyə məcbur olub.